Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. 2009-cu ildən Azərbaycana təmir üçün gəldik. Təmir üçün gələndə qonşuya müraciət elədik. Qonşu bizim evə usta gətirdi. Usta dedi ki, dərindən təmir eləmək lazımdır da bu mənzili. Anam dedi ki, mənim elə imkanım yoxdur da təmir üçün. Dedi, mənim oğlum şeydir, bankdan kredit götürməyə köməkdarlıq göstərə. Bundan qabaq da biz neçə banklara müraciət eləmişdik. Bizə kredit götürmək üçün dedilər, biznes olmalı. Dedi, düzüb qoşacaqdır. Nəysə, sənədləri götürdük. Biz inandıq ki, bizim Azərbaycan Respublikasında, necə Rusiya Federasiyasında biz 15 il orada yaşadıq. Nə maşenliklik gördük, nə qanunsuzluq gördük, nə gördüksə də biz Azərbaycanda gördük. Heç sarı qoymadı, mən qabağa durmadı həmişə. Dedi, xala, bura Rusiyadır, bura Azərbaycandır, burada qanun düz işləməyəsən, Rusiyan qanunla gidirsən, sakit dursan. Mən özüm düzüb qoşacam. Mən də etibar elədim, evin sənədlərini verdim buna. Evin sənədlərini verdi, bu adam düşdü qabağa, qonşu dedi, qohumumdur, ona görə belə davəri elədik. Dedi ki, adam gör qonşusudur, inanır, güvənir. So, nəysə, neçə ay elə bil ki, 1-2 ay bu bizi belə süründürdü. Axırda deyib, biz qayıdıb getməliyik Rusiyaya da belə elə. Nəysə, günlərin bir gün dedi, xala, alındığı kredit 5000 manat pul götürürsən, evi girov qoyursan. Anam dedi, hə, problem deyil də, gedim Rusiyadan evin pulunu göndərəcəm, yenə girovdan çıxardaram da, evin bankdır. Bir gün evə elə bil ki, 17-si gəldi ki, xala, bəzi sənədlər var, gedək onlara qol çəkməlisən. Anam da getdi, bizim bir dənə nöqsanımız nədir? Biz Azərbaycan əlifbasını oxuya bilmirdik. Mənim anam bugünkü gündə yazanda kiril əlifbasına yazır. Mənim bir bacım var, adı Qasımova Reyvə. O adamın, elə, anam JEK-dən arayış aldı, forma 2 arayışı. Forma 2 arayışında 5 nəfər qeydiyyatda olan göstərilir JEK tərəfindən. Eyni arayışı, eyni nömrə ilə, printerlə qəşəng düzəldiblər, saxta. Mənim bacımın adını oradan çıxardıblar. Səbəb oradan çıxmatmaq da odur ki, mənim bacım Azərbaycan əlifbasını oxuya bilir. Biz oxuya bilmirik. Yəni ki, bu Azərbaycan əlifbasını bilən qız ərzəni görəndə görəcəkdi ki, bu ərzə evin alqı-satqısı üçündür, da girov üçün deyil. Bizim də Sumqayıt Şəhər Məhkəməsində, apellyasiyada, Ali Məhkəmə hər yerə getdi, hər yerdə pul gücünə qarşı tərəf bizi uddu. Nəyə görə? Faiz verən, faizə pul verənin arxasında polis mayoru dayanır. Arxasında kimlərsə dayanır. Kasıb bir ailənin evini, hər şeyini əlindən almaq olar. Məhkəmələr puldur, icraçılar puldur. Hər dəfə icra məmurları gəldi qapımıza bizi evdən çıxartmaq üçün. Hər dəfəsində köhnə rəisi icra şöbəsinin Anar müəllimə şəxsən 1000 manat dəfələrlə ona pul verildi ki, geri çəkil. 5 yaşında körpə, bacımın 5 yaşında körpəsi öldü bu evin üstündə, ürəyi partladı. Qızımdır ki, uşağımı yandıracam. Dəfələrlə bir neçə dəfə uzaqlaşdırdıq, parka apardı, 2 bacı qaldıq, döyüşdü. İcra məmurlarının qabağında diz çökdüm ki, mənim atamın evidir, mənim atamın evinə balta vurmayın, qapısını kəsməyin. Ata yurdumdur o mənim. Vurdular, qırdılar, qlazoku dağıtdılar. Axır 2017-ci ildə özümüz könüllü evi tərk elədik ki, qoy gedək qan tökülməsin ortada. Mənim atam, qardaşım qarşı tərəflə üz göz olar, o ona bıçaq vurar. Bu arımızdan, namusumuzdan. Biz evi tərk elədik, ancaq Azərbaycanda nə ar, nə namus, nə qeyrət, nə heç nə qalmayıb da. Ki bu məmurlarda, hakimlərdə, pula işləyənlərdə qanunu bir tərəziyə qoyurlar, pulu bir tərəziyə. Pul tərəzidə yüksəkdir da, çox gəlir. Qanun yoxdur Azərbaycanda, çox xahiş eləyirəm mən. Prezidentimizdən, Mehriban xanımızdan, bugünkü gün bizim bugünkü gün Sumqayıt Şəhər Polis İdarəsində araşdırmamız gedir. Çox sağ olsun. Keçən il biz 2017-ci ildə biz müraciət elədik dəfələrlə. Mehriban xanıma yazdıq, bir cavab olmadı. Prezidentimizə yazdıq, bir cavab olmadı. Getdik Zakir Qaralova müraciət elədik. Dəfələrlə yazandan sonra bizi Sərdar müəllimi qəbul elədi. Minnətdarıq. Yenə qəbul elədi. Cinayət faktını ortaya çıxartdı, dedi müddət ötübdü burada da. Yenidən araşdırmaya verilibdir. Həmin qərarı ləğv eləyiblər ki, cinayət faktı var. Onu ləğv eləyib yenidən araşdırma gedir Sumqayıt şəhərində. Dəfələrlə icra başçımıza müraciət elədik. Getdik, yaxınlaşdıq. İcra başçımızın qəbuluna düşmək üçün qapının ağzında oturan mühafizə elə bil ki, belə necə deyim, elə bil ki, icra başçısı budur. İcra hakimiyyəti belə işlərlə maraqlanmır, başım çıxmır. Azərbaycan Respublikasında, Azərbaycanda, Sumqayıt şəhərində icra başçısı vətəndaşlarınla maraqlanmırsa da nəyə oturub axı icra baş? Nəyə görə? Kimi qəbul eləməlidir icra başçısı? Pulluları, cəmaətdən pul yığmalıdırlar. Yoxsa nə üçündür bu icra başçılar? Mən başa düşə bilmirəm. Qasımova Təzəgül, Ziyaddin qızı, ad soyad.